Vətən müharibəsində şəhid olmuş əskər və zabitlərin ailə üzvlərinin və müharibə əlillərinin daim dəstək ilə təmin olunması üçün verdiyi tapşırığa əsasən görüləcək tədbirlərlə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində iclas keçirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev vurğulayıb ki, həmin görüşdə Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq şəhid ailələrinin, müharibə əlillərinin həm maddi təminatının və həyat şəraitinin yaxşılaşdırılması, həm də məşğulluq məsələlərinin həlli istiqamətində bütün tədbirlərin görülməsi təmin olunacaq. Babayev qeyd edib ki, Vətən müharibəsində şəhid olmuş insanların ailələrinin və bu müharibədə əlilliyə məruz qalmış şəxslərin də mənzil və fərdi evlərlə, habelə müharibə əlillərinin avtomobillə təminat proqramları həyata keçiriləcək. Daha ətraflı oxu azın təqdim etdiyi növbəti materialda.